Burada bir sual var. Falçılığa baxmaq haqqında. Yəni bunun haramlığı bax tərəfindən. Şək yoxdur ki, falçılıq etmək küfürdür. Fala baxmaq küfürdür. Allahdan başqa kimsə qeybi bilə bilməz. Və kimlər falçıya inansa, onun danışdığını təsdiq eləsə, onlar da küfür etmiş olur. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə bildirir ki, kim falçının dediyini təsdiq eləyərsə, mənə nazil olan Quran-ı Kərimi inkar etmiş olar. Və Allahdan başqa qeybi heç kəs bilmir. Ona görə də şəriətdə, İslam dinində falçıların və yaxud da onların müasir cildində olan ekstrasenslərin hamısının hökmü küfürdür. Onların bu əməli, onlar Quranı inkar eləmədikcə, Allahı Peyğəmbəri inkar eləmədikcə, dini təhqir etmədikcə, onlar bu şeylərə əl atmaqları mümkün deyil. Təbii ki, onların gördükləri əməllər də şeytanların vasitəsilədir. Hər halda nə falçıya getmək, nə falçıya qulaq asmaq, nə onun dediyini dinləmək, nə onu təsdiqləmək, nə də bu əməli etmək İslam dinində olmaz. Allahu aləm. İhlasla.com saytı tərəfindən təqdim olundu.